Qaçıq sindromundan əziyyət çəkən Şoimin Məhəmmədəli Ərbil xəstəxanaya yerləşdirilib. Axşammaz xarici kvəstinadən xəbər verir ki, sümükliyindəki dəyişiklik səbəbindən sənətçiyə kök hüceyrə müalicəsi ediləcək. Əməliyyatdan əvvəl saçını keçəltdirən 63 yaşındakı Şoimin özəl bir otağa yerləşdirilib. Həkimi Ərbilin əməliyyatının uğurla keçdiyini bildirib. O bildirib ki, bu hüceyrə köçürülməsindən sonra şomin sürətlə sağalacaq.